Qadınların cinsi orqanından axıntı insan papilloma virusuna səbəb ola bilir. Bununla bağlı Səhiyyə televiziyasına ginekoloq Mehriban Əskərova danışıb. Xanımlarda axıntı olmağı normal yaxud anormal olmağını bu axıntının möhtəviyyatından asılıdır. Təbii ki, şəffaf axıntıdırsa, ara sıra gəlirsə, bu normal bir axıntıdır. Bununla yəni, o qədər də qorxmaq lazım deyil. Bəzən bu qatılaşır, kəsməyə bənzər axıntıya çevrilir. Bəzən də çox pis bir qoxu gəlir. Yəni, bu qoxunu xanımlar, bunu yaşayanlar özləri bilirlər. Bu halda göbələkdən şübhələnmək olar, mütləq bir analiz vermək lazımdır. Bəzən sarımtıl, yaşımtıl axıntılar olur, bunlar cinsi infeksiyalardan xəbər verir. Bəzən isə menstruasiya dövründə olmayanda belə qanlı və yaxud da qəhvəyi rəngdə ifrazatlar olur. Bu daha ağır bir proseslərdən xəbər verə bilər. Məsələn, endometriozdan xəbər verər, bəzi hallarda isə HPV virusundan xəbər verə bilər. Axıntı müşahidə etdiyiniz zaman mütəxəssis yanına getməyiniz çox vacibdir. Əks halda ciddi xəstəliklərlə qarşılaşa bilərsiniz deyə ginekoloq bildirib.